Əziz izləyicilərimiz, Ramurama Turizm Agentliyinin nümayəndəsi mən Nurlan. Sizi Qəbələdən salamlayıram. Artıq Ramurama Turizm Agentliyi regional olaraq fəaliyyətinə başlayır. Payız və qış aylarında siz bizə kirayə evlərlə bağlı müraciətini edə biləcəksiniz. Bundan əlavə, buralarda da bələdçi xidmətini təşkil edəcəyik. Tufandağa və Kanatdan və digər yerlərdə konumu olmayıb, yəni xəritədə göstərilməyən özəl yerlərə sizi aparacağıq. Baxın, hal-hazırda Kanatın aşağı hissəsində durmuşuq. Necə gözəl mənzərəyə açılır buralar. Çox əsrarəngiz gözəlliyi var. Qəbələ çox inkişaf etmiş bir məkanımızdır. Kanatımıza əyləşib hərəkətə başlamaq üçün başlanğıc nöqtəsi oradadır. Və belə davam edir, xətt boyu dağın üzərinə doğru hərəkət edir. Əziz izləyicilərimiz, kanatımız barəsində digər məlumatlar verim. Tufandağ kompleksi ümumən 8 stansiyadan ibarətdir. Birinci stansiya dəniz səviyyəsinin 950 metr, sonuncu stansiyası 1920 metr yüksəklikdə yerləşir dəniz səviyyəsindən. Cənab Prezidentimiz 2014-cü illik sərəncamı ilə açılışa verilmişdir. Əziz bizi və kirayəni seçəsi müştərilərimiz, bizimlə olan bələdçilər sizə Qəbələnin gəzməli, görməli, tarixi, memarlıq abidələrini və digər infrastrukturlarını, yeni tikilmiş yerlərini təqdim edəcəklər. Bizim kirayə evlərimizi seçin və digər xidmətlərimizdən də razı qalın. Bunun üçün 055 950 51 31 nömrəsini yığmanız kifayətdir. Çox sağ olun. Sizinlə mən Nurlan idim.